Salam aleykum əziz kanal izləyiciləri. Bu gün yeni yasamalda satışa çıxmış çox gözəl 3 otaqlı bir mənzillə sizə tanış eləyəcəm. Mənzilimiz super dizayn olunub. Zəhmət olmasa video keçməzdən öncə kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın. Əziz izləyicilərimiz, mənzilimiz haqqında ümumi məlumat verim sizə əvvəlcədən. Mənzilimiz yeni yasamalda Dadaş Bünyazadə küçəsində yerləşir. Vital Klinikanın düz yanındadır. Mənzilimiz tam əşyalı satılır. Nə görürsünüzsə demək olar mənzilimizin üzərində veriləcək. Sadəcə soyuducu və paltar yuyan götürüləcək. Bu ikisi. Qalan mənzildə nə görürsünüzsə mənzilimizin üzərində veriləcək. Ana yolun düz qurağındadır. Ümumi sahəsi 63 kvadrat metrdir. Kupçası 50-dir. 12 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Super bir mənzildir. Mənzilimizi istəyirəm ilk öncə girişindən başlayayım sizə mənzili təqdim edeyim. Gördüyünüz bu hissə mənzilimizin giriş hissəsidir. Çox super təmir olunmuş bir mənzildir. Satış məqsədi ilə qətiyyən təmir olunmayıb. Gözəl şkaf da yığılıb, dəhliz şkafı da yığılıb gördüyünüz kimi. Mənzilin sahibi daha geniş mənzilə keçdiyi üçün mənzili satır. Başqa heç bir səbəbdən satılmır. Mənzildə çox qısa yaşayış olub, istilik sistemi kombidir. Daxil olaq mənzilimizin sanzor qovşağına. Çox geniş sanzor qovşağı var. Bütün aksesuarları var. Tam təmirlidir. Burada da duş hissəsidir. Burada istəsəniz lap kabini də yığdıra bilərsiniz. Görürsünüz, yerdə qoyulub. Yeni yasamalda Vital Klinikanın düz yanındadır. 194 nömrəli avtobus düz yanından keçir. Məktəbdir, bağçadır, marketlərdir, ana yoldur. Hər şey mənzilimizin düz yanındadır. Möhtəşəm bir mənzildir həqiqətən. Sırf sahibi tərəfindən özü üçün təmir olunub. Mənzilimizin zalına tanış edeyim. Gördüyünüz bu isə mənzilimizin zalıdır. Mənzilimiz 1-dən 3-ə düzəlib. Elə bir gözəl proyekti var ki, yəni bir otaqlıdan 3 otaq bölüblər. İndi göstərəcəm digər otaqlarında. Gözəl bir 3 otaqlı mənzil ərsəyə gəlib. Burada nə görürsünüzsə əziz izləyicilərimiz, mənzilimizin üzərində veriləcək. Şəhərə gözəl panoraması var. İndi onu da sizə təqdim eləyəcəm. Sadəcə 2 dənə elektron qəşya götürüləcək. Onu əvvəlcədən qeyd eləmişdim. Gözəl geniş bir eyvanı var. Qeyd eləyim ki, mənzili alan şəxs gələcəkdə istəsə bu geniş eyvanı mənzilin içərisində daxil eləyə bilər təmir edərək. Bir də eyvanın böyüklüyünə baxın əziz izləyicilərimiz. Geniş bir eyvanı var. Mənzilin panoramasını sizə göstərirəm. Ana yoldur. Bütün hər yerə çıxır bu yol. 194 nömrəli avtobusda düz mənzilimizin yanından keçir. Bu hissədə də bilənlər bilir. Yeni Yasamal metrosu salmaq istəyirlər. Yasamal 2 metrosu daha doğrusu. Yəni gələcəkdə inşallah dövlətimiz o metronu inşa eləsə bu mənzillərin qiyməti ən azı 30-40 min qalxacaq. Onu da qeyd edeyim. Yəni proyekt qoyulub sadəcə pandemiyaya görə təmir işləri dayandırıldı. Keçən mənzilimizin digər 2 otağını da sizə təqdim edeyim. Daxil olaq digər 2 otağına. Sağda birinci otaqdır. Buranı uşaqlar üçün nəzərdə tutub. Mənzilimizin sahibi. Gördüyünüz kimi uşaqlar üçün 2 mərtəbəli kravat da qoyulub. Burada şkaf da yığılıb. Çox gözəl. Gördüyünüz kimi. Yuxarı və aşağı hissələr də var. Nəsə, ümumi olaraq birinci uşaqlar üçün nəzər tutmuş otağı təqdim edeyim. Evin sahibi özü inşaat işinə məşğuldur. Yəni, çox gözəl təmir edib, keyfiyyətli təmir edib. Əvvəlcədən qeyd edeyim. Buradan da valideyn yataq otağına daxil oluruq. Kifayət qədər geniş, təhqiqətən. Bir dənə bəzi yerləri, dizaynı görürsünüz, çox gözəl təmir olunub. Bu hissədə də televizor üçün yer qoyulub, gördüyünüz kimi. Bir daha qeyd edirəm, stili sistemi kombidir. Bir daha ümumi məlumat verim. Yeni Yasamalda Dadaş Bünyazadə küçəsində Vital Klinikanın düz yanında yerləşir. 63 kvadrat metrdir, kupçası 50-dir. 12 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Binamızın fasadını da buradan görə bilərsiniz. Eyni binadır. Yəni bu binanın da fasadı eynidir. Keçək zalda. Sizə bir daha zalı təqdim edeyim və ümumi məlumat verərək videonu sonlandırım. Əzizləyicilərimiz bir daha gəlirəm. Yeni Yasamalda Dadaş Bünyazadə küçəsində yerləşir. 63 kvadrat metrdir. Super təmir olunmuş, full əşyalı satılan mənzilimizdir. Nə görürsünüzsə mənzilin üzərində demək olar. Veriləcək 2 dənə elektronik əşyadan başqa.
soyducu ilə paltarıyam. Mənzilimizin ilkin qiyməti 85 min manatdır. Mənzilin ilkin qiymətindən cüzi simvolik endirim nəzərdə tutulub, mənzil haqqında ciddi fikir olanlar zəhmət olmasa qeyd etdiyim nömrələrinə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.